Azərqazın bu iki planlarından danışacağıq. Ötən il hansı işləri görüblər, bu il hansı işlər gözlənilir? Baxaq, hansı ərazilər qazlaşdırılacaq? Cü ilin 11 ayı ərzində 113 yaşayış məntəqəsi qazlaşdırılıb. Təkcə dekabrda 16 rayon üzrə 30-dan artıq yaşayış məntəqəsi qazlaşdırılıb və bu işlər davam etdirilir. Qusar rayonunda, Ağdaş rayonunda, Ucar rayonunda, ümumilikdə 3 rayon üzrə 5 yaşayış məntəqəsində də təbii qazın verilişi həyata keçirilir. Növbəti günlərdə Astara rayonunun Rinə kəndinin qazlaşması həyata keçiriləcək. Qazlaşdırma sahəsində görülən işlər ən ucqar kəndlərdən də yan keçməyib. Həmçinin cəbhə bölgəsində yerləşən yaşayış məntəqələrinin qazlaşdırılmasına da diqqət ayrılıb. Bütün bunların əsas məqsədi insanların sosial məişət şəraitinin maddi rifah halının yaxşılaşdırılmasından ibarətdir. Cəbhəyanı kəndlərin qazlaşdırılması isə xüsusi önəm kəsb edir. Tərtərin 8, Gədəbəyin Şınıq bölgəsində 19 yaşayış məntəqəsinə yeni qaz xətləri çəkilib. İsmayıllı rayonunun Lahıç qəsəbəsinin qazlaşması isə turizm baxımından da önəmli rol oynayır. Bu isə heç də asan başa gəlməyib. Elə yerlər vardır ki, maşın mexanizmin işləyə bilmədiyi yerlərdə işçilərin həmin boruları, qaz borularını əlləri ilə daşıması. Lahıç xətti boyunca Kəndov, Qaraqaya, Namazgah adlanan yaşayış məntəqələrində qazlaşma işləri həyata keçirildi. Abonentlər üçün yeni qaz sayğacları da quraşdırılıb. Bu qurğular əvvəlkilərdən bir çox cəhətlərinə görə daha üstündür. Əvvəlki sayğaclarda məbləği köçürmək üçün kartı sayğaca daxil etmək lazım idi. Yeni sayğaclarda isə kartı sayğaca yaxınlaşdırmaq kifayət edir. Həmçinin yeni sayğaclarda mobil telefona xüsusi proqram təminatı yükləməklə həmin telefon vasitəsilə də balansı artırmaq mümkün olacaq. Vətəndaşlar Azərqaz İstehsalat Birliyinin 20 asan kommunal xidmət növündən yararlana bilirlər. Bugünə kimi 225 mindən çox müraciət daxil olub və icrası tam təmin edilib. Bölgələr üzrə səyyar, asan xidmətə başlanılıb sentyabr ayının 21-dən xüsusi tərtibatla hazırlanmış avtobuslar, qatarlar və avtomobillər vasitəsilə Bakı, Bakı ətrafı kənd və qəsəbələri həm ən uzaq bölgələrdə belə həmin xidmətlərimiz həyata keçirilir. Respublikada qazlaşdırılma işləri 95,2%-ə çatdırılıb.